üzümsüzün bir sulu boyayla bir ustad dərsi desə düz alınar, alınmaz bilmirəm. Hər halda bir müəyyən bir özümə məxsus texnikada çalışacağım ki, burada bir nəsə eləyim. Onun üçün də birinci növbədə kağızın keyfiyyətdə olması çox vacib bir şey. Sulu boyada və rəngin də çox keyfiyyətli olması vacibdir. Rənglər var ki, məsələn, üç ulduzludur, onların keyfiyyəti zəif olur. Rənglər var ki, ustalar demişkən, biraz plotludur, daha yaxşı olur, o rənglərdən daha yaxşı manevrlər eləmək olur. Ümumiyyətlə, sulu boyada kağızın keyfiyyətli olması çox vacib bir şeydir. Məsələn, hal-hazırda mən Fabriano kağızından istifadə edirəm. Papa qədim zamandan onlar öz texnologiyalarını 2 əsrdir davam etdirirlər. Düzdür, bu biraz fabrika istehsalı olandır, ancaq əslində onlar bütün kağızlarını qırağı təxminən bu qaydada olur ki, kəsilməsində bilinir ki, bu bir başqa bir fərqdir. Eyni zamanda da fırçaların da keyfiyyətli olması çox vacib şeydir. Və ən başlıcası sulu boyanın sadəcə olaraq bir ruh tələb edir ki, bunu bir dəfə ya da bir şair demişkən içindən şeiri hamısını deyəsə qusarsın geçsin. Belə bir sulu boyanın beləncə bir mahiyyətləri vardır. Və eyni zamanda da sulu-sulu da eləmək olar, hissə-hissə də eləmək olar, 3 günə də, 5 günə də eləmək olar. Ancaq ki, ən sulu boyadan söhbət gedirsə, mənim özümə məxsus olan texnikam ən bu şəkildədir. Mən də indi çalışıram ki, çalışacağım bu gün sizə bu texnikanı göstərim. İndi necə qəbul olunar, onu deyə bilmərəm. Demək olar ki, biz başlaya bilərik. İndi başlamamışdan öncə, bu stildə olan, belə deyək, sulu boyanın kağızı çox sulu olmalıdır. Yəni, su daha çox təşkil eləməlidir ki, bunu o, ustalarda belə bir söz var, plavistir, onu orada göstərməlidir. Beləliklə, getdik. Burada ola bilər, mən solaxəyəm, amma da hər gələmə solaxəyə deşikəyə bilirəm, sağ olun. Balaca burada sulu boyada biraz ürəkli olmaq, yəni qorxmaq lazım deyil, ən vacib məsələ odur. Bunun axılmağından qorxmaq lazım deyil, əslə.
Fəqət burada dənizdə yaranan o sakitliyin verilməsidir. Bir də bunu tavsiyyət ki, hər halda həmin o planisti, necə deyərlər, o yaradaq biz burada. Bunun axmağından da qorxmayın, heç yox. Suyu çalışmaq lazımdır ki, suyunuz daimə təmiz olsun. Yubarıda burada ola bilər, şərait olmaz. Onda bunun üçün suyun təmiz olması vacibdir. Yaxşı, demək olar ki, biz birinci etapı yekunlaşdırmış olduq. Burada biraz ehtiyac duyulur burada bəzi məsələlərdə.
çəkinmək lazımdır, qorxmaq da lazımdır. Necə alınır, qoy alınsın, heç bir problem yoxdur. Sadəcə olaraq hər hənin bir cür belə deyə qoyalı baxışıdır. Sonra biz bu suyun əks istiqamətini suya düşən qayıqların kürcələrini yerləşdiririk ki, bu həmin su ilə hava arasında bir vəhdət yaranır, belə deyək. Eyni zamanda bu suyu çiləməklə bir balaca havanın elə bir dənizin bir balaca dənizlə bir belə deyək dəniz kimi olmasını xatırlamaq istəyirik. Daha doğrusu bunu bir balaca biz gözləməliyik bu suyu qurmağa ehtiyacı var. Bu qurmağa alın bir balaca. Bəzi yerlərdə, məsələn, belə də saxlamaq olur. Bir balaca, belə deyək, sizin rasionallığınızı bir balaca göstərmiş olur. Biz burada çalışacaq bir
Sadəcə burada bilinməli ki, bu nardır. Vəssalam. Bizə başqa bir şey lazım deyil. Bu bizim nardır. Birincisi. Keçək ikinci nardımıza. Şeylə var ki, gələk bunların hamısını vaxtında eləyəsin.
hər bir formada vermək lazımdır ki, onlar bir balaca bir-birinə bağlansınlar. Ümumiyyətlə, sanlıqda, yəni mən deməzdim ki, hamilə sanlıq, əsas o biznesdə belə bir söz var, deyə, əsas ustada belə bir söz var, əsas baxışdır, sən necə görürsən, onu necə hiss edirsən, əsas ən vacibi də odur, necə hiss edirsən.
gözləməliyik. Sonrakı bir dənə də etapımız var. Onu eləyəcəyik. Tam iki yekunlaşdırılmış olacaq. Gedər. Yaxşıdır. Parafet çatdırmısınız da. Nədir? Əsas işi görmüsünüz da. Demək olar ki, işin 80% görülübdür. Yəni proses sadəcə olaraq biz bunu mütləq gözləməliyik, qurusun ki, bunun üzərində işləyə bilsiniz. Hə, üzərində bir öz işlərimizi də görək, yekunlaşdıraq. Gördüyünüz kimi bu gün bizim beynəlxalq akvarel müsabiqəsi çərçivəsində hansı ki, Azərbaycan Mədəniyyət Nazirliyi, Azərbaycan Rəssamlar İttifaqı, Xətai Sənət Mərkəzi, Dövlət Rəsm Qalereyası və Beynəlxalq Akvarel Cəmiyyətinin Bakı nümayəndələri ilə birlikdə keçirdiyimiz bir tədbirin davamıdır. Hansı ki, biz ilk axşamda da qeyd eləmişdik ki, tədbir silsiləsində bizim silsilə ustad dərslərimiz və etüdlərimiz və s. olacaqdır. Hansı ki, tədbir davam edir, əsərlər xaricdən gəlir, yerli rəssamlar əsərlərini qəbul edirik. Hansı ki, 400-dən yuxarı əsər gəlmişdi, içərisindən 100 əsər seçilmişdi və rəssamımız hansı ki, bu əsəri indi işlədi, akvarel işlədi, İlham Məhərdəmoğlu bu festivalda ikinci yerə layiq görülüb. Hansı ki, həmin festival çərçivəsində də sağ olsun ki, gəldi, bir də dəstək oldu. Biz kimi akvarel daha bir fərqli texnikadır, bir lirikadır. Həm də akvareldə bu mimikanı bir dəfə göstərmək lazım olur. Başqa rəngli boyada ola bilsin ki, nəsə düzəliş edəyəsin. Akvareldə nə ortaya qoya bildinsə, müəyyən bir zaman daxilində bunu ortaya qoymalısınız. Bu fikirləri mən bütün rəssamlarımız, hətta İlham müəllim özü də daha yaxşı çatdıra bilər sizə. Yaxşı əsər alındı, İlham müəllim iki əsər elədi, bir paruslar oldu yəqin. Bəli, bəli, sakitlikdə belə deyək. Bir də bu narlar, həqiqətən də fərqlidir. Bir sürpriz kimi bir məlumat da vermək istəyirəm. Xətai Sənət Mərkəzi öz nəzdində akvarel qalereyası yaratmaq nəzərdə tutdu. Yəqin ki, bu masterklasların hesabına da bu akvarel qalereyası qurulacaq. Və həm Azərbaycan ziyalıları, Azərbaycan sənətsevərləri, Azərbaycan gəncləri bu qalereyaya gəlib Azərbaycan akvarelinin hansı səviyyədə olduğunu daha yaxşı görmüş olacaqlar. Hamı təşəkkür edirəm ki, kimlər bizi izlədi və tədbir sonradan Facebook, Instagram səhifələrində həm də Dövlət Rəsm Qalereyasının səhifəsində həm də YouTube saytımızda da qeyd olunacaqdır. Təşəkkürlər. İlham müəllim, sizə də çox təşəkkür edirəm. Sağ olun ki, gəldiniz. Bir əhval-ruhi yəni tədbiri başa vurduq. İndi sizin də öz izləyicilərinizə, Azərbaycan akvarel sevərlərə öz ürək sözlərinizi deməyinizi çox istəyirdik. Çox sağ olun. Diqqətinizə görə, mənə bu şəraiti yaratdığınıza görə və dəvətinizə görə, bir akvarelist bir rəssam hesab etdiyinizə görə təşəkkür edirəm. Düzdür, mən akvarelist deyiləm, ancaq ki, akvareli mən həmişə maraqlı olmuşam. Əslində, bunun bir balaca kökü var. Onun kökünün də icazə versə bir balaca... Tanışmalısın. Mən halısa 7-6-cı yasınıqda oxuyardım. Kəmil Mustafayev vardı Naxçıvanda. Allah rəhmət eləsin. Ona mənim müəllimim olubdu. Deməli, mən bir dənə tömçə qoymuşdum. O tömçəni mən elə çəkmişdim ki, parıldayan tömçədir, tömçəyidir. Onun rəsmi belə bir tamamilə, mən bu gün onu eləyə bilmərəm. Alıntı. Alıntı idi, sadəcə olaraq. Şəhərin mənunun özü də var olmuşdur ki, bu belə alına bilməz adətə bir tömçəni, yəni o nikelin parıltısını necə verməyəm. O, yəni akvarel belə zoruq tələb eləyən, belə deyək de, janrdır ya stildir. Yəni akvarelə bir balaca gələ içindən gələ onu bir dəfə, belə deyək. Onu yuyub üstündən başqa şey eləyə bilərsən, ancaq o effekti alabilməzsən, təbii ki. Ona görə də mən Azərbaycanda, mən gözəl akvarelistlərimiz də vardı. O cümlədən şükür Allah'a bilir, beynəlxalq akvarel təşkilatının burada da nümayəndəliyi yaranıbdır. Onların da təşəbbüsləri çoxdur. İşte, Zahid bəy, sizin təşəbbüsünüz sulu boya üçün daha çox olubdur. Yəni, bunun arzusunda mən də sizinlə həm fikirəm, yəni bu qalereyanın yaranmasına, mən deyərdim ki, akvarel sulu boyanın Azərbaycanın inkişafına böyük bir tövbə olmuş olar, həqiqətən də. Və sizə də uğurlar arzu edirəm bu işdə. Mənim də nə dəstəyə, nəyə gücüm tatır, mən sizin fikirlərinizdə bir iştirakçı kimi
iştirak etməyə çox həvəslə bu məsələləri həll edər inşallah. Allah razı olsun. Sağ olun, sağ olun. Bu tədbirimiz başa çatdı. 4-cü akvarel dərsimizin qonağı Səbinə İskəndərli olacaqdır. Hansı akvarelistdir və Dünya Akvarelistlər Cəmiyyətinin başı üzvlərindəndir. Çünki silsilə tədbirlərimiz davam edəcək bu. Yəqin ki, xanım vəziyyət əlaqədar olaraq festival yubanır. Ancaq işlər gedir, onun çərçivəsi. O getdiksə, bizim də zaman-zaman ayda heç olmasa iki dəfə olmaqla akvarel tutat dəstlərimizlə biz görüşdə gələcəyik. Allah razı olsun. Sağ ol.